Maişət adını əldə etdiyi məlumata görə, məşhur xanəndə Mirələm Mirələmovun növbəti övladı dünyaya gəlib. Tanınmış ifaçının oğlan övladı olub. Bu barədə məlumatı Mirələm Mirələmov saytımıza təsdiq edilib. Daha bir oğlum dünyaya gəlib. Allah bütün övladları qorusun. Hələ ki, övladıma ad qoymamışıq. Çox sevincliyəm. Qeyd edək ki, Mirələm Mirələmov 2016-cı ildə ailə qurub. Onun daha bir oğlu var.